Zaqatalada 17 yaşlı qız intihar edib. Hadisə dünən rayonun Əliabad qəsəbəsində baş verib. Belə ki, 2002-ci il təvəllüdlü Gülər Vüqar qızı İsmayılovanın meyidi yaşadığı evin həyətyanı sahəsində tapılıb. O, özünü həyətdəki tövlədən kəndirlə asıb. Qeyd edək ki, 17 yaşlı qızın nişanı olacaqdı, lakin bir gün öncə intihar edib. Bu, İsmayılovanın intihar etməsinin səbəbi kimi qeyd edilir. Faktla bağlı Zaqatala rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125 özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlayıb. Araşdırma aparılır. Müsavat Partiyasının üzvü bir saylı Bakı İstintaq Təcridxanasında saxlanan Azad Həsənov aclıq aksiyasını dayandırıb. Bu barədə Penitensiar Xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov bildirib. Onun sözlərinə görə, Həsənov vəkilinin yanında saxlandığı müəssisəsinin rəhbərinin adına ərizə yazaraq aclığı dayandırdığını bildirib. Vəkil Əsabəli Mustafayevin ölkədən çıxışına qoyulmuş məhdudiyyət aradan götürüldü. Bu barədə məlumat verən Mustafayevin sözlərinə görə məhdudiyyət 2014-cü ildə Baş Prokurorluq tərəfindən qoyulmuşdu. 5 il ərzində ölkənin kənarına çıxa bilmədim. Bu ilin aprelində Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə müraciət etdim və səhhətimdəki problemlərlə bağlı tibbi klinikanın arayışına əlavə etdim. Lakin cavab verilmədi deyə Mustafayev bildirib. İyulun 31-də Baş Prokurorluqda müşavirə zamanı 2018-ci ilin iyulunda Gəncədə baş vermiş hadisələr, dövlət başçısı Elmar Vəliyevə sui-qəsd və bunun ardınca baş verən ixtişaşlar müzakirə olunub. Baş Prokuror Zakir Qaralov çıxışında bildirib ki, 3 iyul 2018-ci il tarixdə Gəncədə Yunis Səfərov və digər radikal dindar şəxslərin terror aktları, öldürməyə, hakimiyyəti zorla ələ keçirməyə cəhdi və digər cinayətləri ilə bağlı açılmış cinayət işi çərçivəsində mütəşəkkil cinayətkar qrupun 29 üzvü cəlb edilib və daha 11 nəfər barəsində beynəlxalq axtarış elan edilib.